İşğaldan azad edilən ərazilərdə yeni su anbarlarının tikintisi ölkənin enerji təsərrüfatına müsbət təsir göstərəcək. Dövlət başçısının təsdiqlədiyi tədbirlər planı çərçivəsində Azərbaycanda 10 su anbarının yenidən qurulması yaxud da əvəzlənməsi nəzərdə tutulur. Azərbaycanda 140-dan çox su anbarı var. Onların da su ehtiyatı 21 milyard 900 milyon kubmetr təşkil edir. Bu sular iqtisadiyyatın, kənd təsərrüfatının inkişafında mühüm rol oynayır və strateji məhsul kimi qorunur. Lakin son dövrlər yağıntıların az olması və quraqlıq çaylarda və su anbarlarında suyun azalmasına səbəb olub. Xüsusilə yay aylarında əkin sahələrin suvarmasında çətinliklər yaranır. Dövlət başçısının su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022-ci illər üzrə tədbirlər planına əsasən dağ çayları suların yığılması üçün relyefə uyğun yeni su anbarlarının yaradılması, bəzilərinin isə yenidən qurulması nəzərdə tutulur. Ümumiyyətlə, ikincisi nəzərdə tutulan anbarlarda 660 milyon kubmetr su ehtiyatının yaradılması gözlənilir. Hazırda bu istiqamətdə işlər davam etdirilir. Su anbarlarının tikiləcəyi ərazilərə gəlincə... Əsasən, Böyük Qafqaz Sıra Dağlarının ətəyindəki olan su anbarları, Qudyal çay, Qusar çay, Vəlvələ çay su anbarları, sonra Türyan çay, digər su anbarları, Kiçik Qafqazadır, Biləc çay su anbarı, Şəmkir çay su anbarları da yeni tikilməsi və yaxud da onun bəzilərini isə rekonstruksiyası nəzərdə tutulur. Pirsat çay su anbarı, Bolqar çay su anbarının da yenidən qurulması məsələləri müzakirə olunur. Əlizan çay su anbarının tikintisi artıq bu ildə baş verəcək. Yeni su anbarlarının tikilməsi içməli suya olan tələbatı qarşılamaqla yanaşı, aqrar sahənin inkişafında və torpaqların əkin dövriyyəsində qaytarılmasında əhəmiyyətli rol oynayacaq. Yenicə su anbarında 10 min hektar, Əlizən çay su anbarında 35 min hektara qədər, Vilyas çay su anbarının ikinci növbəsinin tikintisinin hələ qədər 20 min hektar sahədə Masallı rayonunda bu əkin sahələri suvarma suyu ilə təmin ediləcəklər. Hələ bu iki üst su anbarının belə götürdükdə 60 min hektar elə bu üst su anbarının istifadəsini verilməsi nəzərdə tutulur. Digər su anbarlarının da indi dəqiqləşdirmə aparılır. Şanlı Azərbaycan ordusunun qələbəsi nəticəsində işğaldan azad edilən ərazilərdə yerləşən su anbarları və axan çaylar hesabına bütün istiqamətlərdə olduğu kimi kənd təsərrüfatının inkişafında da artıq dirçəliş yaranıb. Hazırda bu ərazilərdə yeni su anbarlarının və su qovşaqlarının yaradılması üzərində işlər aparılır. Su qovşan su anbarımız İşğaldan azad olunduqdan sonra 100 min hektara qədər əkin sahələrinin suvarma suyundadır. Ərazi boyu rayonlarının işğaldan azad olması bizə böyük imkanlar açır ki, o Qız Qalası hidroqovşağından götürüləcək suyu 250 min hektar sahənin su təminatını yaxşılaşdırılması, Qarabağ zonasında 12 min hektar yeni suvarılan torpaqların kənd təsərrüfatının dövrəsinə verilməsi nəzərdə. Bundan başqa Qız Qalası hidroqovşağından suyun aşağı axarları verilməsi üçün kanalın tikintisi Həkəri çayı üzərində təxminən 500 min kubmetr olan 500 milyon kubmetr olan su anbarının tikilməsi nəzərdə tutulur. Ümumiyyətlə, həm işğaldan azad edilən ərazilərdə, həm də digər regionlarda yeni su anbarlarının tikintisi ölkənin enerji təsərrüfatına da müsbət təsir göstərəcək. Orxan Qasımlı, Urfan Əliyev, Seyraj Azadoğlu, Tural Qurbanov xəbərlər.